Mədəniyyət naziri Anar Kərimov Türkiyə səfəri çərçivəsində Türkiyə prezident administrasiyasının kommunikasiya rəhbəri Fahrettin Altunla görüşüb. Görüş zamanı rabitə, media, mədəniyyət, serial və kino sahələrində əməkdaşlığın inkişaf etdirilməsi məsələləri müzakirə edilib. Fahrettin Altun Azərbaycanla Türkiyə arasında bütün sahələrdə əlaqələrin genişlənməsindən məmnun olduqlarını bildirib. Anar Kərimov qeyd edib ki, Vətən müharibəsi zamanı Azərbaycan ordusunun zəfəri həm də bütün türk dünyasının qələbəsidir. Məs faktlara əsaslanaraq tariximizi əks etdirən filmlərin, serialların da birgə çəkilməsi daha məqsədə uyğundur.